görünmeyen bir proyekt, heç yerdə görünmeyen bir şey bu evdə var. Denən niyə? Gəl bura. Yaxın gəl. Bax, ev 48 kvadrat, tam 3 otaqdır, bina ev. Necə? Getdi. Evin əsas giriş hissəsi buradadır. Təbii ki, bu proyekt hardan çıxa bilər? Xırdalanma qardaş. Balaca kvadrat içəylə düzəldilər ki, həqiqətən də o düşəlim, mən şokey. Əsas giriş hissəsi buradır. Hamamsanız il buradır. Bax, genişliyə bax nə? Bu necə 48 kvadrat olur, mən bilmirəm. Gəl bura. Deməli, içəri daxil olursan, Allahım, proyektə bax, nəzirləyicilərimiz. Mətbəx. Görürsünüz, aspirator, qazı, mətbəx, mebel hamısı hazır. Gör necə düşünülür. Soyucunun yeri. Bu heç. Mətbəx qaldı bu tərəfdə. Bir dənə zal, pəncərəsi var. Bina evidir. 18 mərtəbəli binanın 13-cü mərtəbəsi. Lüstürü var, qışı səliqəli. İndi bax, zal yerində qaldı, düzdür. Gəl bura. Belə çək, göstər zalı. Zal yerinə qaldı, pərdəsi var. Gəl bura. Qardaş, evin uşaq otağı. 48 kvadrata bu adamla danışır. Evin uşaq otağı. Keçdi buradan da evin yataq otağına, özünün müstəqil pəncərəsi. Binada lift var, kamyonlar var, hər şey var. Sən neçədir? 64 bin manat. 3 otaq, bina evi 64 bin manat. Yəni bugünkü gün belə bir şey yoxdur. Tarixi boyda olmuyor. Mən tapıb sizə göstərdim. Gəlin yerində baxın, hətta razılaşa da bilirsən qiymətdə. Və aformut qiyməti daxildir. 2000 manat aformutdur, ev sahibi öz qarşılayacaq. Sağ olun, salamat.